Burada amma erməni mediasında bir fikir də səsləndirilir Natiq bəy daha çox ki, müxalifət deputatları, yəni müxalif deputatlar daha çox Baqratı önə verirlər. Yəni bir piyada kimi istifadə edirlər ondan. Yəni əsas qüvvə təbii ki, Paşinyanı hakimiyyətdən salmaqdır. Yəni istədiklərinə nail olana qədər Baqratın arxasında dayanacaqlar. Yəni siz də belə düşünürsünüzmü? Yəni həqiqətən gedişat bu cürdürmü? Yəni Baqrat sadəcə orada bir vasitəçidirmi? Açığı arxalarında dayanacaqlar biraz böyük bir bizim ictimaiyyətin biraz şişirdildiyi rəqəmdir. Əmin olun ki, Baqratın görüşdüyü partiya adına fəaliyyət göstərən güc mərkəzləri güya bir portfeldən ibarət partiyalardır. Yəni keşişlə buna nail olmaq. Yəni belə partiyalar Azərbaycanda da istədiyiniz qədərdir də bilirsiniz. Hər sədrin bir portfeli var, bir mavini var və siyasi partiya adına fəaliyyət göstərir və aranı qarışdırıb müəyyən mənada balıq tutmaq istəyirlər, siyasi balıqlar. O baxımdan Ermənistanda da vəziyyət eynidir, fərqli deyil. Yəni Edmond Marukyan dönənə kimi Paşinyan hökumətində bir vəzifə tuturdu. Bugün müxalifətə keçirib Baqratla görüşür və ona məsləhətlər verir. Edmondun partiyasında nə qədər üzvü var? Yəni bu partiyaların 10 dənəsi, 20 dənəsi birləşib Baqratı müdafiə etsə, sizcə ortalığa nə qədər insan çıxarda bilərlər? Bunlar hamısı sabun köpüyüdür, inanmayın. Bu arada Milli Təhlükəsizlik Xidmətinin Paşinyan üçün işlədiyi ilə bağlı erməni mediasında bir xəbər var ki, Baqratla əlaqəlidir həmin oradakı üzvlərdən biri və etirazçılar sırasına bir casusları daxil edib və orada gələn bütün informasiyaları, hər şeyi Paşinyana belə ötürür. Məhz bugünkü gündə, yəni Paşinyanın səssizliyinin, daha doğrusu, təmkinliyinin əsas səbəblərindən biri də budur, deyilir, iddia olunur. Siz necə düşünürsünüz? Yəni, nəyə görə, həqiqətən, mənim özüm üçün də maraqlıdır ki, Paşinyan nə əcəb belə sakit və təmkinli davranır? Həqiqətən, nəyəsə güvənirmi? Yəni, sonunu mu gözləyir və ya bu vəziyyətin aksiyanın sakitləşməyini mi? Əslində, dövlətin təhlükəsizliyi üçün bu təbii prosesdir. Təhlükəsizlik xidmətinin bilavasitə boynunun borcu məsələsidir ki, dövləti və hökuməti qorusun. Bu normaldır. Və əlbəttə ki, dərhal da müəyyən casuslar bu insanların içinə yerləşdirilib və konkret onların düşündüklərini deyirlər. Sadəcə hökumətdə potensial təhlükə görsələr, əmin olun, tamamilə fərqli davranırlar. Məsələn, baxın, çox rahat şəkildə demokratiya sammitinə Avropada Nikol Paşinyan qoşuldu. Yəni, bu saymamazlıq idi. Baş verən bu etirazı görməzdən gəlmək idi. Çünki ciddi qəbul etmirlər. Ancaq hər bir halda etiraz etirazdır və eyni zamanda bir də paralel olaraq əmin olun, ictimaiyyət içərisində sosioloji sorğular da keçirilir və bu sorğuların heç də etirazlardan, Baqratdan yana olduğu görünmür və ən nəhayət bir şey diqqətdən qaçırmayın. Əgər kilsənin başçısı bu məsələyə siyasi olaraq razılıq verdiyi təqdirdə hüquqi mexanizm dərhal hərəkətə keçəcək. Çünki bu, çevrilişə cəhddir. Bu, din xadimlərinin, kilsənin siyasi fəaliyyətə cəhddir. Və bu da konstitusiya ziddir. Əmin olun ki, bundan sonra hökumət tamamilə fərqli müstəvidə, yəni maliyyəri kəsməkdən tutmuş, hər səviyyədə onların bütün qanatlarını kəsmək yönündə addımlar ata bilər və atacaq.